Azərbaycanda ilk dəfə bu illəri biz qoşa cərgə, yeni üsulla pambıq əkirik, yeni üsulla. O hansı ki, o üsuldan dünyada bir sıra ölkələr istifadə edirlər, deyək ki, Avstraliyada, İsrailda, Çində, yer gəlmişkən Çindən, Çinlilər gəlib, demək, onların iştirakının ucarda keçənin 14-15 hektar sahədə pambıq əkilmişdi. Və mən orada o üsulü gördüm, gəldim elə özüm, bu gördüyünüz ki, səpin aqregatı var, onun üzərində müəyyən pirdil keçləri gördük, qoşa cərgə əkini bundan əkəcük, yaratdıq bunu. Burada deməli, sadəcə olaraq şot arası 91 santı yox, 83-84 santı qalır, yəni ona da həm becərmə traktoru, həm pambıqdar, həm traktorun təkərləri yerləşir ona. Amma 13 santimetr arası olan iki cərgə gedəcək. Azərbaycanda növbət ildə, 2020-ci ildə belə deyək, bütün sahələr bu tipli selki ilə qoşa cərgə əkilsə, ilin yekununda məhsuldarlıq ən azı 40-45 sentiner olmalıdır. 100% əminəm ki, növbət ilə bu üsuldan daha çox adamlar əkəcək. Elə yerlər var ki, pambıq yaxşı boy vermir. Elə yerlər var ki, suvarma problemi var. Həmən yerə xüsusilə bu texnika vacibdir ki, bir dəfə suvarasan və onunla da 30-35 sentri pambıq götürəsən.